Əvvəlcə Türkiyəyə bağlanacağıq. Bizimlə Skype bağlantısında Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov olacaq. Rəşad müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Axşamınız xeyir, Rəşad müəllim. Rəşad müəllim, baş verənlər hər birimiz üçün ağırdır, acılıdır və biz mətbuatdan izləyirdik ki, operativ qərargahlar yaradılıb, səfirlik dəfələrlə məlumatlar yayıb bununla bağlı və biz sizdən eşitmək istəyirik. Buyurun. Qardaş Türkiyəmiz üçün doğrudan da böyük bir fəlakətdir. Kahramanmaraş, Hatay, Osmaniyə, Adıyaman, Diyarbakır, Elazığ, Urfa, Zonguldak, Antep, Kilis, Adana və Malatya bölgələri, vilayətləri bu böyük dərəcədə xəsarətlər alıblar. 3000-ə yaxın, yəni 2800-dən artıq bina tam dağılıbdır və bu binaların altında, dağıntıların altında güman edirik ki, çox sayılı insanlar var. 470 Azərbaycandan təxliyəçilər, Fövqəladə Hallar Nazirliyindən artıq gəliblər Türkiyədədirlər. Onlar Adana Havalimanına gəliblər, oradan yönəldirirlər yerli hakimiyyət orqanları tərəfindən müxtəlif dağıntı olan bölgələrə. Tələbələrimiz mövcuddur bu bölgədə. Toplam 26700 tələbəmiz təhsil alır Türkiyədə. Amma yaxşı ki, bunun böyük əksəriyyəti Qərb bölgəsində, İstanbul bölgəsində, o bölgədə yerləşən universitetlərdə təhsil alırlar. Qahramanmaraşda 100 tələbəmiz var. Bunun 13-ü ilə telefon əlaqəsi yaratmışıq və qalanlarla xəbərimiz yoxdur. Ancaq dedilər ki, Allah eləməsin, pis xəbər yoxdur, yəni kimdənsə. Hatayda 18 tələbəmiz var, Hatay Universitetində, Mustafa Kemal Universitetində. Onun hamısı sağ-salamatdır, hamısına əlaqəyə çıxmışıq. 9 nəfər İskəndərun Texnik Universitetində oxuyur, sağ-salamatdır hamısı. Osmaniyə vilayətində 35 nəfər oxuyur Qorqud Ata Universitetində. 7-sidən danışmışıq onların və onların verdiyi məlumata görə hamısı sağ-salamatdır. Yerdə qalanlar qurulmaqdadır. Adıyaman Universitetində 4 nəfər tələbəmiz var. İkisindən əlaqə yaratmışıq. Onların da verdiyi məlumata görə orada da salamatçılıq tamısı qaydasındadır. Diyarbakırda Dilçə Universitetində 26 tələbəmiz var. Hamısı sağ-salamatla əlaqədəyik. Elazığda Firat Universitetində 212 tələbəmiz var. Onlarla da əlaqədəyik, salamatlılar. Oradan bir pis xəbərimiz yoxdur. Urfa Harran Universitetində 14 nəfər tələbəmiz var. Müəllimlərinlə danışdıq. Dedilər, hamısı qaydasındadır. Zonguldağda bir tələbəmiz var. O da danışmışıq, əlaqədəyik. Antepdə 85 tələbəmiz var. Onlar da hamısı qaydasındadır. Kilisdə Yeddaralıq Universitetində 2 nəfər oxuyur. Biri ilə danışmışıq. Onun da məlumatına görə obrisi də qaydasındadır. Adanada 169 tələbəmiz oxuyur 2 universitetdə. Bunu 84-ü bakalavrda, 16-ı magistr doktorant, 69-u da tibb uzmanlığında eğitim alan tələbələrimizdir. Onlar da qaydasındadır. Malatyada biraz problem var. Malatya ən çox zərbə almış bir bölgədir. 129 tələbəmiz İnönü Universitetində təhsil alırlar. 7 tələbəmiz də Turqut Ozalda. Burada bir yurtda əfsuslar olsun ki, uçuqların altında 4 tələbəmiz qalıbdır. 4 dənə oğlan evladımız qalıbdır. Hələ onu qazıb çıxartmaq mümkün olmayıbdır. Başlamışdılar qazıntıya, böyürdəki binalar uçdu. Ona görə qazıntılar dayandırıldı. Qalanlarla isə bir neçəsinlə əlaqəyə çıxmışıq. Qalanlarla isə hələ tam əlaqə qurmaq mümkün olmayıbdır. Çünki rabitələrində problem var orada. Həmin universitetlərdə fəaliyyət göstərən azərbaycanlı müəllimlər də var. Onlarla əlaqə saxlaya bilmişsinizmi? Hamısından əlaqə saxlayırıq. Dəprəm bölgəsində olan, zəlzələ bölgəsində olan bütün universitetlərin hər birindən bir-bir əlaqə saxlanılır. Onların hər birinin içində WhatsApp qrupu yaradılır. Onların hamısından dinlənilir. Vəziyyət necədir, Rəşad müəllim? Müəllimlərlə bağlı vəziyyət necədir? Bağlı işdir. Ancaq burada çox sayda vətəndaşlarımız da var, ikili vətəndaşlıq olanlar var, həm Türkiyə vətəndaşı, həm Azərbaycan vətəndaşı. Qarışıq ailələr var, ailənin bir üzvü Türk vətəndaşı, bir Azərbaycanlı. Onların da içində əfsuslar olsun ki,
xəsarət alanlar da var, hətta həyatını itirənlər də var. Bu günləri onların qazıb o uçqunların altından çıxarmamış, onlara ölmüş demək mümkün deyil. Ancaq təxmini bildiyimiz yerlər var ki, hansı binalar uçubdu və orada Azərbaycanlılar yaşayırdı, qarışıq ailəli və ya tək özləri vardı. Dövlətimiz gərək olan işləri görür. Bir neçə dəfə Xarici İşlər Naziri ilə danışıb məruzə eləmişəm vəziyyətdən bağlı. Qərargah yaradılıb burada, yəni səfirlikdə Ankara'da. 10 dənə hər bölgə ayrı-ayrı adamlara təhkib olunubdur. Hərbi ataşiliyimiz müdaxilə işin içindədir. Polis nümayəndəliyimiz içindədir, gömrük nümayəndələm içindədir, təhsil müşavirliyimiz, bütün diplomatlar. Həmçinin qərargah yaradılıb Qarşıdakı başkonsulluğumuzda və İstanbuldakı başkonsulluğumuzda. Onlardan da alınan məlumatların hamısı gəlir buradakı səfirliyimizə və təhlil edir. Axşama yaxın çıxarılacaq ki, harada nə qədər bizim vətəndaşımız var, harada yerləşdiriliblər, xəsarət alanlar və s. laxır. Məlumat dərhal mütəmadi olaraq Xarici İşlər Naziri rəhbərliyinə, Prezident Administrasiyasına məlumat verilir. Hər şey koordinasiya olunur. Gərək olan yardımlar, dəstəklər dövlətimiz tərəfindən imkan dairəsində, mümkün dairəsində göstəriləcəkdir. İndi yüzlərlə bu dəqiqə hər saat zənglər gəlir. Həm Azərbaycandan gəlir, həm Türkiyədə yaşayan vətəndaşlardan gəlir. Biz də Türkiyə hüquq mühafizə orqanlarla, Türkiyənin Fövqəladə Hallar Nazirliyi ilə, İçişlər Bakanlığı ilə, onların hamısından əlaqədəyik. Amma yerdəki bələdiyələr, valilər, onların başları o qədər qarışıqdır ki, onlar səfirlikdə əlaqə çıxmaq iqtidarında deyillər. Biz orada icma nümayəndələrimiz vasitəsilə, tələbələrimiz vasitəsilə kontroldə saxlayırıq. Gərək olan tədbirlərdə görəcək, məlumatlar axşama ümumiləşəcəkdir. Dövlətimiz tərəfindən də müvafiq tədbirlər görüləcəkdir. Diqqətsiz heç kim qalmayıbdır. Yəni, telefon zənglərimizin, zəng qəbul edəcək telefon nömrələrimizin sayı 10-dan artıqdır. Qaynar xəttə gələndən sonra da bölüşür ayrı-ayrı adamlara ki, qaynar xəttə məşğul olmasın. Yüzlərlə zəng qəbul edirik, hamısı işlənir. Bütün hər yarım saatdan bir rəqəmlər dəyişir. Və məşğuluq. Bu zəng üçün qaynar xətt nömrələrini təkrar olaraq bizim efirdən də səsləndirə bilərsinizmi? O qaynar xəttlə bağlı biz şeydi mətbuatda bu haqda məlumatları vermişik. Bu dəqiqə mən sizə bizdə olan məlumata görə məhz Türkiyənin Kahramanmaraş və ətraf vilayətlərində baş vermiş zəlzələ nəticəsində zərər çəkən Azərbaycan vətəndaşlarının və ya onlar haqqında məlumatı olanların aşağıdakı qaynar xətt vasitəsilə baş konsulluqla əlaqə saxlamaqları xahiş olunur. +90 53 55 77 61 68 +90 53 55 77 61 68 digər nömrələr. Yəni bu telefona zəng daxil olduqdan sonra dərhal soruşulur ki, hansı bölgə sizi narahat edir. Əgər Malatyada Malatyaya baxan nömrədən buna zəng edirlər və onlara rahat-rahat danışırlar ki, qaynar xəttlər məşğul olmasın. Yəni bir çox, 10-15 nəfərə yaxın səfirlikdə bununla məşğuldur. Yalnız zəng qəbul edib məlumatların qeydiyyatını aparmaqla və digər bir ekip də bunların artıq araşdırılmasından, axtarılmasından, bunların valideynlərinin əlaqələrinin yaradılmasından. Rəşad müəllim, bizim efirdən bir neçə saat əvvəl xəbər yayıldı ki, məhz azərbaycanlı xilasedicilər Adana şəhərinə iniblər və dağıntıların olduğu yerləri istiqamət alıblar. Əlinizə hər hansı bir informasiya varmı? Xilasedicilərimiz çatıblarmı qəzaların olduğu yerlərə? Xilasedicilərimiz çatıblar. Onların ekibinin rəhbərlə, daim etibar müəllimlə, İsmailovla əlaqəmiz var. Bunlar Adana hava limanı sağlam olduğu üçün ora düşə biliblər. Üç başqa hava limanları Hatayınki, Kahramanmaraşınki, onlarınki yararsız vəziyyətdə olduğu üçün hamı Adana'ya gəlir və oradan artıq bölünürlər, avtobuslarla onlar gedəcəklər müxtəlif bölgələrə, müxtəlif şəhərlərə. Biz sizə təşəkkür edirik məlumat üçün və yenilənən məlumatlar əminik ki, qısa zamanda hər kəsin dağıntılar altından sağ-salamat çıxarılması barədə məlumatı ötürəcəksiniz Azərbaycan mətbuatına. Bizimlə Skype bağlantısında Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov idi. Tamaşaçılarımız üçün bir neçə nömrəni yenidən xatırlatmaq istəyirik. Azərbaycan Respublikasının İstanbuldakı baş konsulluğunun əlaqə nömrələri +90 53 66 13 86 43, Azərbaycan Respublikasının Qarşıdakı baş konsulluğunun əlaqə nömrələri +90 55 27 80 14 18 +90 50 75 89 30 11.